İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə Qarabağda keçirilən sahibkarlar üçün yeni imkanlar, Qarabağı birlikdə quraq mövzusunda tədbir çərçivəsində Xankəndinin iqtisadi imkanları ilə tanışlıq olub. Həyata keçirilən bərpa quruculuq işləri və şəhərin gələcəkdə sənayə mərkəzinə çevrilməsi istiqamətində atılan addımlar barədə sahibkarlara məlumat verilib. Xankəndidəki istehsal müəssisələrinə baş çəkən tədbir iştirakçıları şəhərin iqtisadi potensialı, yeni yaradılan infrastruktur və investisiya layihələri ilə yaxından maraqlanıb fikirlərini bölüşüblər.